Salam əziz izləyicilərimiz, salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Biz bugün hal-hazırda Mərdəkanda, Polis Akademiyasının arxasında Əncirli deyilən ərazidə dənizə yaxın bir məsafədə. Çox yaxın deyil, amma yaxın bir məsafədə. 10 sotun içərisində inşa edilmiş 300 kvadratdan ibarət olan 6 otaqlı bir evin təqdimatına gəlmişik. Biz hal-hazırda küçəyə çıxdıq. Mən sizlərə küçəni də göstərim. Gözəl, geniş, böyük bir küçəsi var. Yeni asfalt örtüyü salınıb, avtomatik olarak darvazana təhciz olunmuş, üstü bağlı bir qaraja, həyətin içərisinə keçdik. Biz hal-hazırda keçdik həyətimizin daxilinə. Mən sizlərə qapını da göstərirəm, ümumi olarak girişi də göstərirəm. Evin fasad görüntüsünü də tam olarak görürsünüz. Çox geniş, böyük bir qəşəng həyəti var. Dekorativ ağaclarla və gülçüsə ilə təhciz olunub, təmir olunub. Həyətin düz mərkəzində böyük bir, demək olar ki, evin gözəlliyinə gözəllik qatan bir ağac. Yaşıl, 4 fəsil yaşıl olan bir ağac yerləşir. Yaşıllıq zonası, burada isə həyətin sol tərəfində söhbətgah yerləşir. Söhbətgahımızın döşəməsi isti döşəmələ təmir olunub. Hər tərəfi görünməyən şüşələrlə, qara, biraz tünd olan şüşələrlə təmir olunub. Kababxana, bütün şkaflar yığılıb, hətta bura qaz da çəkilib. Kim istəsə, burada özü üçün yay və qışda istifadə eləmək üçün mətbəx də yığa bilər. Buradan isə biz keçdik həyətə. Gedirik evimizin ön tərəfinə və hovuzun yanına. Sizlərə evin ətrafını göstərəcəm birinci, sonra isə keçəcəm evimizin daxilinə. Evimiz çox hündür tavana malik olan bir evdir. Sol tərəfdə hovuz, aşma hovuzu inşa olunub. Yaşıllıq zonası. Ev yerdən hündürdə kürsülü olaraq təmir olunub. Fasadı isə birbaşa, tavana qədər möhkəm, qalın şüşələrlə, vitraj pəncərələrdir hamısı, pəncərələrlə təmir olunmuş bir evdir. Hovuz və aşma hovuz. Filtr buradan gedir, buradan təmizlənir. Bura isə evimizin sol tərəfidir. Sol tərəfdə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı və yaşıllıq zonası salınıb. Bura sanitar qovşağıdır. Bu isə evimizin daxilində yerləşən bir yataq otağının özünün qarşısında eyvanıdır. Teras kimi. Yəni, yayda teras kimi oturmaq üçün nəzərdə tutula bilər. Yəni, elə bir kiçik bir terasdır. Gözəl yaşıllıq zonası. Evin tam olaraq arxasına və sol tərəfinə də keçməyə yeri var. Sağ tərəfində də evimizin belə bir kiçik yaşıllıq zonası var. Ev ümumi olaraq 300 kvadratdan ibarətdir. 10 sotun içərisində inşa olunub. Bugünkü gündə isə 650 min manat start olaraq müştərilərimizə təklif olunur. Endirim olunacaq, yaxşı endirim olunacaq Allah qoysa, indi isə biz keçirik evimizin daxilinə. Biz hal-hazırda evimizin daxilindəyik. Evimiz ümumi olaraq, yenə deyirəm, 300 kvadratdan ibarətdir. Evin bütöv olaraq döşəməsi hamısı isti döşəmələ təmin olunur. Keçən kimi sağ tərəfdə mətbəx otağımız yerləşir. Mətbəx otağımızda mebellərimiz yığılıb, aksesuarlar amma yığılmıyor. Ev sahibi aksesuarları buraxıb müştərinin öz zövqünə. İnşallah qiymətdə razılıq olsa, ev sahibi özü də qoya bilər və yaxud da qiymətlə razılaşıb, kim alacaqsa, o insan alıb nə çatışmırsa hamısını qoya bilər yerinə. Evimizin daxilində 4 yataq otağı var. İndi isə gedirik biz yataq otağı. Çox hündür tavana malik olan bir evdir. Qapılar hamısı çox hündür. 2 metrə, 2 metrədən yuxarı olan bir qapılardır. Burada birinci yataq otağı yerləşir. Tavan, döşəmə. Döşəməsi çox keyfiyyətli tarketlə təmir olunub. Mərkəzdə yerləşən ümumi sanuzel, böyük, geniş bir sanuzel var. Sanuzellərimiz də hündür tavana malikdir. Burada isə yenə yataq otağı, bu yataq otağının daxilində sanuzel və qardırov otağı var. Bura sanuzel. Bura isə qardırov otağı.
işıqlı, gözəl, hündür tavana malik olan qardrob otağıdır. Bu qardrob otağına şkaf yığılanda çox qəşəng görsənəcək. Televizorumuz isə burada duracaq, televizor kabelləri orada çəkilir. Bura isə bizim üçüncü yataq otağı. İndi isə keçək mən sizlərə dördüncü yataq otağını göstərim. Bu yataq otağının da daxilində həm sanuzel, həm qardrob otağı var. Buyurun. Həm sanuzel, həm qardrob otağı və həm eyvanı var. Bayaq mən sizlərə həyətdə göstərdiyim bu yataq otağı idi. Qardrob otağı, bu qardrob otağında isə birbaşa tavana çıxmaq üçün nəzərdə tutulmuş bir fortuşka qoyduq. Balaca bir nəfəslik, onu sizlərə deyim, nəfəslik. Bu isə yataq otağının eyvanı. Həyətə çıxan qabağında kiçik bir eyvan və teras. İndi isə keçək mən sizlərə son olaraq çox böyük bir, geniş bir qonaq otağı. Təqdim edəcəm, çox hündür, 5 metre, 6 metreye yaxın bir hündür bir tavana malik olan qonaq otağı. Hündür tavan olmağı çox geniş göstərir qonaq otağın. Burada da qonaq otağın daxilində də bir kiçik otaq var. Belə bir otaq var. Gələcəyinə inşallah buranı kim düşünsə özü üçün iş otağı və yaxud da bilmirəm də necə istəsə özünə uyğun olaraq kimsə o dövür. Baxın, pəncərələr hamısı, qalın pəncərələr belə bir sıyırma pəncərələrlə təmir olunub, tam olaraq açılır. Birbaşa, həyətə çıxmaq üçün nəzərdə tutulmuş bir qapıdır. Əziz izləyicilərimiz, çox sağ olun biz izlədiyiniz üçün. Ev haqqında sizlərə bir daha məlumat verim. Evimiz Mərdəkanda Polis Akademiyasının arxasında yerləşir. 650 min manat start olaraq müştərilərə təklif olunur. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin. Abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.